Avqustun 20-si saat 23 radələrində Sabirabad rayonu Əskərbəyli kəndi ərazisində 3 nəfər şəxsin ölməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Prokurorluqdan verilən məlumata görə aparılmış araşdırmalarla müəyyən edilib ki, Saatlı rayonu Bəylər kənd sakini 1963-cü il təvəllüdlü Nizami Məhərrəmov 10-15 gün öncə yoldaşı 1976-cı il təvəllüdlü Ruhiyyə Məhərrəmovanın öz atası evinə getməsinə qəzəblənərək qeyd edilən tarixdə qaynatası 1936-cı il təvəllüdlü Əmirxan Əflatunovun rayonun Əskərbəyli kəndində yerləşən evinə gələrək sonuncuları qoşalüləli ov tüfəngindən atəş açaraq öldürdükdən sonra həmin tüfənglə ürək nahiyəsinə atəş açaraq özünü öldürüb. Faktla bağlı Sabirabad rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.2.7 2 və ya daha çox şəxsi qəsdən öldürmə və 125 özünü öldürmə həddinə çatdırma maddələri ilə cinayət işi başlanılıb. Hazırda istintaq davam edir.